Adəm Həsənov Şirvan şəhər sakinidir. O, Gilan Seramikdə 5 ilə yaxındır ki, fəhlə işləyirdi. Lakin hal-hazırda işsizdir. Adəm deyir ki, Azər adlı şəxs bir gün işə gedə bilmədiyinə görə onu işdən azad edib. Adəm 3 uşaq atasıdır və ailənin yeganə qazanc gətirənidir. Adəmin tək istəyi işinə qayıdıb ailəsini maddi sıxıntıdan qurtarmaqdır. Azqabur rayonu Gilan Seramikindən şikayətçiyəm. Mən Azqabur rayonunun Kinansiyeli 5 ildir işləyirdim orada, vaxtı-vaxtında işimə gedib gəlirdim. Mən ailəliyəm, 3 dəyə körpə uşağım var, 2 qızım var, 1 oğlum var, yoldaşım işləmir, 1 qızımı xəstədir. Mən dəfələrlə Bakı şəhərinə xəstəxanaya aparıb gətirirəm uşağı, qızımı xəstəliklə. Mən bu günləri mən uşağım biri tutdu, mən Bakı şəhərinə apardım. Bakı şəhərində, mən zavodda deyənmədim, təzir getdiyimə görə mən zavodda deyənmədim, mən qayıtdım gəldim, məni zavoda bıraxmadılar, Azər və Axıranda əksərə bıraxmadılar. Mən Azər müəllimə zəng elədim, dedim ki, gəlmişəm, dedi, dur orada gəlirəm. Mən gözlədim, Azər müəllim gəldi, getdim o kabinetinə, mənə dedi, niyə qalmışsan, dedim ki, mənim uşağım xəstədir, üzr istəyirəm, bağışda bilməmişəm, təzir getdiyimə görə deyənmədim, dedi, ərzu yaz. Mən dedim ki, xahiş elədim, dedim ki, yox, mümkündür. Mən çox yalvarmağa başladım. Dedi, yazmasın, sənin tırdavoy ləkə eləyəcəm, mənə təzir göstərdi. Mən məcbur oldum, ərzə yazdırdı mənə. Mən çox yalvarmağa başladım, dedi ki, mümkündür. Qaynətəm, qaynənəm getdi zavoda. Çox xahiş elədi Azər müəllimə, dedi ki, mümkündür. Azər müəllim də orada adıqadırdı. Mən bir ildir işsiz vəziyyətindəyəm, qalmışam işsiz. Hara gedirəm, iş yoxdur, sizdən xahiş edirəm, canan prezident, Mehriban xanım, nazirə kabinetindən, prezident aparatından xahiş edirəm ki, məni öz işimlə bərba eləsiniz. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.